Yağan güclü leysan yağışları nəticəsində Qusar rayonunun Urva kəndi istiqamətində bir qrup vətəndaş köməksiz vəziyyətdə qalıb. Kanal 13 xəbər verir ki, vəziyyət ilə əlaqədar Fövqəladə Hallar Nazirliyinin mülki müdafiə qoşunlarının müvafiq qüvvələri əraziyə cəlb olunub. Yolların çətin keçilməsi və hərəkət imkanının məhdud olmasına baxmayaraq, həyata keçirilmiş xilasetmə əməliyyatı nəticəsində vətəndaşlar və avtonəqliyyat vasitəsi təhlükəsiz əraziyə təxliyə olunub.